Okrorluq növbəti transmillli cinayətin üstünü açıb. Çüllü miqdarda vəsaitlə dələduzluq və qanunsuz gəlirlərin leqallaşdırılması faktları aşkarlanıb. İki fiziki və iki hüquqi şəxs barəsində cinayət təqibi başlanılıb. İstintaqla cinayətkar qruplaşmanın üzvlərinin maliyyə institutuna pul yatırarkən yüksək faiz dərəcəsi almaq məqsədi ilə internetə yalan reklamlar yerləşdirdikləri və zərər çəkmişlərə, abuş vətəndaşlarına dələduzluq yolu ilə Gürcüstanda təsis etdikləri müəssisənin bank hesablarına fərqli miqdarda pul köçürtdü, düşləri müəyyən edilib, təqsirləndirilən şəxslər 1.770 min dolları qanunilləşdiriblər. Adı-saçı saçlar şəxslər barəsində qət-imkan tədbiri olaraq qiyabi həbs qət-imkan tədbiri seçilib. Gürcüstan və Rusiya arasında birbaşa uçuşların bərpası Gürcüstan hava limanlarında mövcud şirkətlərə sanksiya tətbiqinə səbəb ola bilər. Bu barədə ABŞ Dövlət Departamentinin nümayəndəsi Vedant Patel bəyanat verib. O, Qərb cəmiyyətinin Rusiya rejimindən uzaqlaşarcan hər hansı bir ölkənin Rusiya ilə münasibətlərini inşaf etdirməyinin vaxtı olmadığını bildirib. İki gün əvvəl Vladimir Putin Gürcüstanla viza rejiminin ləğvi və uçuşların bərpası qərarını açıqlayıb. Müxalifət Rusiya prezidentinin qərarını zərərli və ziyanverici adlandırır. Hakim komandada isə uşuşların bərpası və vizası səyahət məsələsini namizəd statusu ilə əlaqələndirməyin düzgün olmadığını deyirlər. Onlar humanitar nöqteyi-nəzərdən görülən bu qərarın istənilən məsuliyyətli hakimiyyət üçün təqdirəlayiq olduğunu bildirirlər. Milli hərəkətdə qeyri-rəsmi idarəçiliklə bağlı qarşıdurma və fikir ayrılıqları davam edir. Nikamelyanın növbəti bəyanatına həm onun, həm də Levan Xabeyşvilinin tərəfdarları münasibət bildirir və ittihamlar yerinə iş barədə düşünməyin daha yaxşı olacağını deyirlər. Meli anın açıqlamasına gəlincə, o TV1-in efirində David Qezeraşvili, Vano Merabişvili və Zoran Adeişvilinin milli hərəcatın idarəçilik vasitələrinə tam sahib olduqlarını qeyd edib. Sabit sətir partiyanın qeyri-rəsmi idarə edildiyini və bunun Gürcü arzusu üçün əlverişli olan əsas problem olduğunu bildirib. O, partiyanı tərk etməyi planlaşdırmadığını və partiyanı xilas etmək imkanı olduğu müddətçə vahid milli hərəcatda qaldığını əlavə edib. Siyasətçilər Gürcü Arzusu tərəfindən Avropa Sosialist Partiyasının tərk edilməsi haqqında verilmiş qərarı qiymətləndirirlər. Müxalifət bu qərarla hakim komandanın Sosialist Partiyasını qabaqladığını hesab edir. Müxalifətin ikinci hissəsi isə Gürcü Arzusunun hərəkətləri ilə yenə də Gürcüstanın Avropa gələcəyinin zərər görəcəyini düşünür. Hakim komandaya challenge Gürcü Arzusunda sözgedən qərarın bir neçə amillə şərtləndirildiyini bildirirlər. Amillərdən biri olaraq İraqlı Xaribashvilinin Macaristan'da keçirilən konfransdakı çıxışından sonra Sosialist partiyasının tənqidi bəyanatı göstərilir. Avropa Sosialist Partiyasından ayrıldıqdan sonra hakim komanda bütün Avropa partiyaları ilə əməkdaşlığı davam etdirməyi planlaşdırır. Digər siyasi qruplara konkret üzvlüyə gəlincə Gürcü arzusunda bu mərhələdə danışmağın tez olduğunu deyirlər. Parlament sədrinin İtaliyaya işgüzar səfəri başa çatdı. Şalva Papuaşvilin rəhbərlik etdiyi nümayəndə heyətinin sonuncu görüşü İtaliyada yaşayan Gürcüstan vətəndaşları ilə olub. Görüşdə Gürcüstanda cari hadisələr və ölkənin Avropaya inteqrasiya prosesi haqqında müzakirə aparılıb. Həmçinin diaspor nümayəndələrinin vətənə qayıtması məsələsi də müzakirə olunub. Parlament nümayəndə heyəti 2 gün ərzində İtaliya və Vatikanda görüşlər keçirirdi. Müzakirə olunan əsas məsələ 12 tövsiyənin icrası prosesi olub. Rusiyanın Müdafiə Nazirliyi Ukraynanın əks hücuma başlaması və cəbhə xəttində müdafiənin yarılması ilə bağlı rus mətbuatında yayılan məlumatları təkcib edir. Bəyanatda onların Bakhmut istiqamətində qarşı tərəfin 8 hücumunu dəf etdikləri qeyd edilir. Ukrayna tərəfindən də əks hücumun başlaması ilə bağlı heç bir açıqlama verilməyib. Son məlumatlara əsasən rus qüvvələri gecə boyunca Zaporojye və Xerson vilayətlərini bombalayıblar. Ukraynanın başqa ərazahının məlumatında 4 istiqamətdə qarşı tərəfin 44 hücumu təəffət etdiklərini deyilir. Türkiyə prezidentliyinə namizəd Camal Kılıçaroğlu Rusiyanı Türkiyədəki seçicilərə müdaxilədə ittiham edir. O bu barədə sosial şəbəkədə yazır. O qeyd edib ki, əgər Rusiya dostluğu davam etdirmək istəyirsə, o zaman Türkiyə dövlətindən uzaq durmalıdır. Dünən prezidentliyə namizəd Muharrem İncəlin seçicilərdən geri çəkildiyi və ona qarşı aparılan ayrı seçicilik kampaniyasına öz narahatlığını ifadə etdiyi məlum olub. İncəsənət təhsili islahatı ilə bağlı Kakhetidə panel müzakirəsi keçirilib. Mədəniyyət sahəsinin ekspertləri və müəllimlər parlamentin Mədəniyyət Komitəsinin təşəbbüsü ilə tanış olublar. Eliso Bolkvadze incəsənət təhsilində mövcud çağırışlardan danışıb və incəsənət təhsili müəssəsinin statusunun müəyyən edilməsi məsələsinə diqqət çəkib. Parallel olaraq Kakheti-də gənclər vətəndaş inteqrasiyası naminə mövzusunda təlim seminarları açılışı şey edilib. Dövlət Naziri Tea Akhulediani Avropa Gülləri çərçivəsində etnik azlıqların sıx məskunlaşdığı bölgələrdən olan gənclərlə görüşüb. Barışıq və iştirak eləcə də vətəndaş bərabərliyi və inteqrasiya dövlət siyasətinin məqsəd və planları haqqında danışıblar. Görüş müzaçirə rejimində davam edib. Trening seminarda Samtkhjavakheti, Kakheti və Kvemo Kartli-dən olan 35 gənc iştirak edirdi. Avroviziya 2023-ün 10 finalçısının kimliyi məlumdur. Ölkəmiz finalçılar arasından düşə bilməyib. Gürcüstan təmsilçisi Iru Khechanov dünən beynəlxalq musiqi müsabiqəsində iştirakı sonlandıb. O 11-ci nömrə altında səhnəyə çıxıb, ifasını bitirdiqdən sonra Iru tamaşaçılara müraciət edib. Təşəkkürlər Avropa Gürcüstan səni sevirəm. Avroviziya-nın 2-ci yarımfinalında iştirak edən 16 ölkədən yalnız 10 ölkə Albaniya, Çipr, Estoniya, Belçika, Avstriya, Litva, Polşa, Avstraliya, Ermənistan və Sloveniya tamaşaçıların qərarı ilə finala çıxıb. Bu ölkə qaydalar əsasən yarımfinaldan finala keçidə yalnız tamaşaçılar qərar verirdilər və münsiflər heyəti səsvermədə iştirak etmirdi. Avroviziya 2023-ün final yarışmasında 25 ölkənin nümayəndəsi çıxış edəcək. 1-ci yarımfinaldan 10 ölkə, dünənçi çıxışdan isə digər 10 ölkə finala yüksəlib. Böyük 5 liq ölkələri Böyük Britaniya, İspaniya, İtaliya, Almaniya, Fransa və Ukrayna birbaşa final mərhələsində çıxış edəcəklər. Avroviziya 2 23-ün final şou'su mayın 13-də keçiriləcək və canlı translyasiya Gürcüstanın 1-ci kanalı tərəfindən təqdim olunacaq. 26-cı Tiflis caz festivalı başa çatıb. Final axşamı İtaliyanın Motel Kayicu qrupu və əfsanəvi Stelnik Lark-ın konsertə keçirilib. Musiqiçi qastrol səfəri çərçivəsində qrupla birlikdə caz festivalında iştirak edib. Qrupun tərkibində Stelnik Lark ilə Tiflis caz festivalının səhnəsində çıxış edən gürcü pianoloçu Beka Qoçiaşvili də var idi. Milli Ətraf Mühit Agentliyi tərəfindən yayılmış məlumatda yaxın günlərdə həm Qərbi, həm də Şərqi Gürcüstanda havanın yağmurlu keçəcəyi deyilir. Sinoptiklərin proqnozlarına əsasən mayın 15-də yağıntıların intensivliyi azalacaq. Mayın 16-sından isə həm Şərqi, həm də Qərbi Gürcüstanda havanın temperaturu kəskin artacaq. Paytaxtda da hava şəraiti sabitləşəcək.